Artıq bir neçə gündür ki, Emin və Mehman Hüseynovların anası Firəngiz Hüseynova ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. O, reanimasiyadadır. Çox təəssüf ki, bu ağır və çətin günlərdə iki oğulun heç biri ona baş çəkmək, onun yanında olmaq imkanında deyil. Azadlıq qəzetinin verdiyi xəbərə görə, Emin Hüseynovun ölkəyə gəlişinə qadağa qoyulub. Mehman Hüseynov isə türmədədir. 2 illik cəzasının 1 il 4 aydan artığını çəkib. Əslində, qanuna görə mehman anasını ziyarət edə bilər. Türmədə olanda da qanun imkan verir ki, o anasının bu ağır durumda ona baş çəkmək üçün bir neçə günlüyünə evə buraxılsın. Mehman Hüseynovun vəkilləri də ötən həftə cəza çəkmə müəssisəsinin rəhbərliyinə müraciət ediblər. Onlar problemin tez bir zamanda həll olunmasını istəsələr də, penitensiar xidmət hələ də susma mövqeyindədir.